etdim. O da dedi ki, bunu tez əlini, qolunu bağlayın, Əhəd Abiyev. Mən şəhid anasını dəfələrlə döyüb, icra başçısı. Bəli, Əhəd Abiyev. Mənə də deyir ki, hara gedirsən get, onsuz da sənin şikayətinə baxan olmayacaqdır. Nəyə görə döyülməliyəm? Vətənə qurban vermişəm balam, ona görə. 6 iyul 2021-ci il tarixdə Kanal 13-ün efirində icra başçısı otağında şəhid anasını döydü. Başlıqlı video sujet yayımlanıb. Görüntülər efirə getdikdən bir müddət sonra Daşkəsən rayon icra başçısı Əhəd Abiyev iddiaları təksib edərək onların həqiqətə uyğun olmadığını bildirib. 6 iyul 2021-ci il tarixdə Kanal 13 YouTube internet kanalında yayımlanmış Daşkəsən rayon icra hakimiyyətinin başçısı Əhəd Abiyevlə bağlı icra başçısı otağında şəhid anasını döydü. Başlıqlı video sujetə münasibət olaraq bildiririk ki, Daşkəsən rayon Dəstəfur kənd sakini şəhid anası Şıxıyeva Sevda İsrəfil qızı Daşkəsən rayonunun Dəstəfur kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsi Lalə Cəfərovanın və onun bütün qohumlarının, həmçinin Daşkəsən rayon bölmə rəisi Faiq Vahabovun və onun sürücüsü Rəşad Həsənovun işdən azad olunmasını tələb edir və müxtəlif əsassız iddialar irəli sürüb. Sevda Şıxıyevanı bacısı oğlu Daşkəsən rayon Müşqavat kənd sakini, Sevda Şıxıyevanı bacısı oğlu Daşkəsən rayon Müşavak kənd sakini dövlət çevrilişi ilə bağlı təqsirləndirilərək 13 il həbs cəzası çəkmiş Məmmədov Vasif Rəcəbovlu öyrədərək tapşırıqlar verir. Sevda Şıxıyeva da şəhid anası adından istifadə edərək Daşkəsən rayonunun Dəstəfur kəndində qarşıdurma yaradır. Sevda Şıxıyeva ilə gəlini Şıxıyeva Nəzmiyə Araz qızı arasında Orxan Şıxıyev şəhid olduqdan sonra ciddi münaqişə yaranıb. Belə ki, Sevda Şıxıyeva Heydər Əliyev fondu tərəfindən yoldaşının şəhid olması ilə bağlı Nəzmiyə Şıxıyevaya verilmiş 10.000 manatı və şəhidin ailə büdcəsinə aid 8.000 manatı, həmçinin Nəzmiyə Şıxıyevaya toy mərasimində hədiyə edilmiş qızıl zinət əşyalarını ondan zorla alıb, özünü də döyərək evdən qovub. Şəhid yoldaşı Nəzmiyə Şıxıyeva ona aid olan pul və qızıl zinət əşyalarının qaynanası Sevda Şıxıyeva tərəfindən döyülərək alınması faktı ilə əlaqədar dəfələrlə Respublikanın bütün hüquq mühafizə orqanlarına müraciət edib. Bu məsələ ilə bağlı həmçinin Heydər Əliyev fondunun nümayəndəsi Məhəmməd müəllim və Yaşad fondunun himayəçiliyi şurasının üzvü Sevinç xanım araşdırma aparıb, pulun və zinət əşyalarının qaytarılmasını tələb edib. Hazırda həmin məsələ polis şöbəsində araşdırılır. Sevda Şıxıyevanın məqsədi də maddi maraq müqabilində pul alıb öz namizədlərini işlə təmin etməkdir. Buna görə də o, yuxarı orqanlara qərəzli, əsassız, şər böhtan xarakterli müraciətlərlə qəbullara gedir. Daşkəsən rayon Dəstəfur kənd icra nümayəndəsi Lalə Cəfərova Sevda Şıxıyevanın onu və ailəsini kənddə və rayonda ictimaiyyət arasında küçə söyüşləri ilə təhqir etdiyini, ədavət apardığını, barəsində şərəf və ləyaqətini aşağılayan, işgüzar nüfuzunu ləkələyən nalayiq, kobud ifadələr işlətdiyini, nüfuzdan salmaq, işdən çıxartdırmaq üçün Məmmədov Vasif Rəcəboğlunun öyrətməsi ilə bütün vasitələrə əl atdığına görə Daşkəsən rayon məhkəməsində Sevda Şıxıyevaya qarşı iddia tələbi qaldırıb və həmin məsələ hazırda rayon məhkəməsində baxılır. Şıxıyevanın bu cür əsassız, qərəzli formada danışmasının, əsassız iddialar irəli sürməsinin səbəbi odur ki, şəhid ailələrinin problemlərinin həlli istiqamətində Daşkəsən rayon icra hakimiyyəti əlaqədar qurumlarla, xüsusilə Yaşad fondu ilə mütəmadi olaraq məqsəd yönlü işlərini davam etdirir deyə Daşkəsən rayon icra hakimiyyəti başçısı Əhəd Abiyev bildirib.